İranla Ermənistan arasında olan alternativ yol bir ay ərzində hazır olacaq. Yolun inşasının tez bir zamanda başa çatmasına canfəşanlıq edən İranın yol və şəhər salma nazirinin müavini Xeyrullah Hadimi İrna agentliyinə açıqlamasında belə deyib, bildirib ki, Gorus-Qafan yolunun 21-ci kilometrliyində yaranan problem Ermənistan hökuməti ilə müzakirə olunub və məsələ tezliklə həllini tapacaq. Hadimi qeyd edib ki, İranın yük daşımalarını həyata keçirdiyi yolun bir hissəsi Azərbaycan ərazisindən keçir. Onu narahat edən məsələ Azərbaycanın həmin hissədə haqlı olaraq gömrük haqqı tələb etməsidir. Hadiminin sözlərindən görə İranlı sürücülər alternativ yoldan istifadə etməklə Azərbaycana gömrük haqqı ödəməkdən azad olacaq.